orqanizm tərəfindən rədd edilmədən insanlara köçürülə biləcək geni dəyişdirilmiş donuz yetişdirilib. Bu barədə Yaponiyanın Meiji Universitetinin nəzdində fəaliyyət göstərən PormedTech şirkəti məlumat yayıb. Bildirilir ki, ksenotransplantasiya, yəni heyvan orqanlardan insan orqanizminə köçürülməsi məqsədilə geni dəyişdirilmiş donuzların yetişdirilməsi üçün müvafiq texnologiya əvvəlcə Amerika Birləşmiş Ştatlarında yerli biotexnologiya şirkəti tərəfindən hazırlanıb. Yaponiyada isə mütəxəssislər Amerika Birləşmiş Ştatlarından gətirilən hüceyrələrdən istifadə edərək donuz balasını uğurla klonlaya biliblər. Biz donuz balasının sağ-salamat doğulmasından məmnunuq, lakin bu yalnız başlanğıcdır. Ksenotransplantasiyanın Yaponiyada klinik istifadəsi ilə bağlı müzakirələrin irəliləməsini səbirsizliklə gözləyirik. Biz ilk növbədə təhlükəsizliyə diqqət yetirməklə tədqiqatlarımızı davam etdirəcəyik. Həmçinin etika ilə bağlı məsələnin müzakirəsi də davam etdiriləcək deyə Meiji Universitetinin professoru Hiroshi Nagasima vurğulayıb. Qeyd edək ki, 2024-cü ildə mütəxəssislər geni dəyişdirilmiş donuzdan meymunun bədəninə orqanların köçürülməsinə başlamağı planlayırlar.